Qarşıdan gələn 8 mart gününə bir hədiyyədir. Eyni zamanda mübarizə aparan və özünü tək hiss eləməməli olan qadınlara həsr olunur. Biz hesab edirik ki, hətta özünü tək hiss eləyən, ola bilsin ki, mübarizəsində güc axtaran qadınlara da bu mahnılar və bu konsertin olması motivasiya hiss elətdirəcək və bizim mesajımız budur ki, sən tək deyilsən və feministlər bir yerdə hər bir mübarizəyə hazırdırlar və hər şeyin öhdəsindən gələ bilərlər. İlin 20 oktyabr aksiyasını xatırlayırsa, həmin ərəfədə silsilə qadın qətilləri olmuşdu və həmin vaxt biz aksiyalar edirdik, üsyanımızı edirdik, amma bu artıq mənim üçün kifayət etmirdi və mənim içimdə bir buruğan var idi, bir fırtına var idi. Bu, mahnı yolu ilə çıxmağa başladı, musiqi yolu ilə çıxmağa başladı və yəni ilkin məqsəd də o idi ki, artıq üsyanı aksiyalardan, meydanlardan çıxardı, yəni orada da davam edir, amma indi isə səhnələrə köçürdürük. Ağalar bir söyleyin, kimde var?